ən çox dinlənilən rapperlərdən biri olan Qaraqan bu həftə onların kamerasına tuş gəldi. Onlarda baş rolda Qaraqan. Mənim adım Qaraqan, yox mənim yox adım. Tınasam yenə qan, yenə Qaraqan. Şəhərin məkanlarının birində izdiham yaşandı. Fanatlar sevdiyi rapperi görmək üçün dəridən qabıqdan çıxdılar. Qaraqan yek! Qaraqan! Qaraqan yek! Qaraqan prosto super! Həyat maskalar komediya və dramdan ibarətdir. Həyat kimlər üçünsə yalnız Qaraqandan ibarətdir. Ləqəbi Qaraqan olsa da özü heç də qaraqabaq olmayan bu gənc oğlanın məharəti tək rapperlə bitmir. O, əsərlər də yaza bilir. Mələyi ilə Qaraqan onlarda. Qaraqanın xəyalındakı mələyi haqqında olan bu kitab sən demə satış üzrə rekord vurub. Artıq birinci həftəsidir satışın və bir aylıq, iki aylıq kitab satışlarının hamısını üstələyib. Bəlkə mələyin haqqında elə onlara danışasan. Necə oldu? O, məhz Qaraqanın damına düşdü. Hər halda damama mələk düşsəydin də burada olmazdı. Mən sənlə qalardım bəlkə də əbədi, amma ki şairlər içlərində dərviş. Bir oğlanın damına mələk düşür qadın cinsində. Və bu mələyi o evinə gətirir, sonra onunla tanış olur. Xəbər tutanda ki, hansısa bir oğlanın damında mələk var imiş, o mələyin aqibətindən gecir kitab. Bir əldə iki qarpı saxlamazlar. De görə hansı satdı? Rap yoxsa əsərlərin? Biz daha çox şöhrət, özünü nə bilim göstərmək, yəni bu mövzulardan çox daha çox xalqı maraqlandıran mövzular oxudu. Rap yazmaq daha asandır, kitab daha çətindir. Hər üç nəfərdən biri rap. Raplə məşğul olmaq daha asandır, konservatoriya bitirmək lazım deyil. Dediyin raplər kimi elə əsərlərin də çox qəmli və pessimist notlar üstündədir. Yoxsa nəsə problemi var? İnsan daxilinə vardıqca daha çox qəm, kədər bu hissləri hiss eləməyə başlayır. Yaz bir məktub ya da bir söz, bir soyul baxış ya da his. Artıq mən və sən deyil biz, sən mənsiz, mən sənsiz. Hər bir insan daha çox öz-özünü sevir və biz onlara öz sevdiklərini göstərdik. Onlar bu həftədə daha bir məşhuru onlarda işıqlandırdı. Bu istedadlı oğlanı onlarda hələ çox görəcəksiniz. Yetər ki, göstərməyə iş olsun.